Salam dəyərli tələbələr, hər vaxtınız xeyir olsun. Bugün sizlərə portal.edu.az saytından necə qeydiyyatdan keçmək lazımdır, onu izah edəcəm. Çox bəsitdir, əslində burada heç nə yoxdur. Birinci növbədə nə etmək lazımdır, onu qeyd edeyim sizə. Əvvəlcə baxın, yəqin ki, çox güman qeydiyyatınız yoxdur sizin. Qeydiyyat hissəsinə vurursunuz, vətəndaşlıq hissəsindən şəxsiyyət vəsiqəsini seçirsiniz. Daha sonra şəxsiyyət vəsiqəsini seçəndən sonra qarşınıza belə bir ekran gəlir, yəni doğum tarixinizi qeyd edirsiniz. Diqqətli olun, burada birinci növbədə ili seçmək lazımdır. Məsələn deyirəm, özümdən götürəcəm 1998-ci il. Əvvəlcə ili qeyd edirsiniz. Tutaq ki, deyirəm, ad günüm iyuldur, ayın 20-sidir. Qeyd elədiniz bura və hazırda doğum tarixi düşdü. Daha sonra isə fin kodu qeyd edəməlisiniz bu hissə. Yəqin ki, fin kodunuzu da hər biriniz bilirsiniz. Şəxsiyyət vəsiqəsinin üzərində var həmin o fin kod. Fin kodunuzu yazdıqdan sonra indi mən görüm. Mən fin kodumu yazdıqdan sonra burada gələcək. Mən daha əvvəllər keçmişdim qeydiyyatdan bir dənə vuraq. Hə, daha əvvəl keçmişəm deyə mən artıq burada şəxsi kabinet yaradılmışdı. Amma sizdə çox güman yaradılmayıb, yəqin ki, magistra ilk dəfədir verirsiniz. Bunu vuran kimi dərhal sizə birə-bir pəncərə gələcək. İndi mən həmin pəncərəni sizə göstərəcəm. Göstərəm indi sizə. Baxın, belə bir pəncərə gələcək. Həmin pəncərədə siz yuxarıdan Azərbaycan vətəndaşlığı olduğunuz ölkəni özü zaten qeyd edir. Mobil nömrənizi yazırsınız. Mobil nömrənizi yazdıqdan sonra SMS göndər. Burada belə bir gördüyünüz kimi işarə var, əmr var. Ona vuracaqsınız. Sizin telefonunuza, yəni nömrəniz aktiv olmalıdır. Sizin telefonunuza kod gələcək. Həmin kodu təsdiqləmə şifrəsi yazılan yerə yazırsınız və növbətiyə vurursunuz. Bundan sonra isə sizdən mail istəyəcək. Aktiv olan mailinizi qeyd edirsiniz o hissədə və bununla da siz qeydiyyatı tamamlamış olursunuz. Oldu. Yəni bununla da qeydiyyat tamamlanır. Amma hələ bu birinci mərhələdir. Yəni qeydiyyatdan portal.edu.az-dan özünüzə yeni bir kabinet yaradırsınız. Bəs bundan sonra nə etmək lazımdır? İndi isə sizə onu qeyd edəcəm. Aha, qeydiyyat yaratdıqdan sonra isə, yəni şəxsi kabinet yaratdıqdan sonra isə elektron postunuzu və şifrənizi bu hissədən qeyd edirsiniz. İndi mən qeyd eləyib portala giriş eləyəcəm. Bu hissədən mailinizi və kodunuzu yazdıqdan sonra davam et düyməsinə vurursunuz. Davam et düyməsinə vurandan sonra isə gördüyünüz kimi yuxarı sağ hissədə sizin adınız, indi mənim hər tələbəmin adı yazılıb bu hissədə və ondan sonra nə etmək lazımdır? İndi mən dediyim ardıcıllıqla siz də bunları həyata keçirirsiniz. Ha, deməli ardıcıllıqla əvvəlcə ali və orta ixtisas təhsil pilləsinə təhsil alan qeydiyyatı. Bax bu hissəyə vurursunuz ilk növbədə. Bundan sonra isə müraciət et. Baxın bir də deyirəm, ümumi məlumatlar olan hissəyə, yəni əvvəlcə belə ekran qarşılayacaq sizi. Ali və orta ixtisas təhsil pilləsinə təhsil alan qeydiyyatı. Bir dəfə vurduz. Bundan sonra isə müraciət et. Bax bu hissədə solğundur. Bir dəfə üzərinə vuran kimi onun pəncərəsi açılır. Yazılıb bu hissədə yeni müraciət et. Bir dəfə vurursunuz və bundan sonra qəbul xətti məlumatı, qəbul xəttini seçin. Qəbul xəttindən siz DİM vasitəsilə, bu aşağıdakı yox, yuxarıdakı DİM vasitəsilə bunun üzərinə vurduqdan sonra növbətini daxil edirsiniz. Növbətdən sonra sizin burada məlumatlarınız əks olunacaq. İndi təbii ki, bunlar iştirihlənib gördüyünüz kimi yaşadığınız yer, doğum tarixiniz və s. Qeydiyyat ünvanı yaşadığı ünvanla nə indirsə bəliyə deyilsə xeyrə vurursunuz və buralar çox da önəmli deyil. Faktiki yaşadığınız ünvanı da qeyd eləyə bilərsiniz, etməyə də bilərsiniz. Çox önəmli deyil. Bu hissədə yenə deyirəm, Azərbaycan, burada sizin nömrəniz, burada da sizin mailiniz olacaq. Və gəlirsiniz bu tərəfə, növbəti düyməsinə vurursunuz bir dəfə. Növbət düyməsinə vurandan sonra isə burada məlumatlar əks olunub, sizin deməli ixtisasın DİM kodu və yaxud burada ali təhsil pilləsi, magistratura, sizin imtahanda topladığınız bal, ödənişli deməli və ya dövlət sifarişisiz, hamısı burada qeyd edilir. Təhsil haqqınız nə qədərdir, tədris diliniz hansıdır, forması hansıdır, bunlar hamısı özü qeyd olunur. Sizin burada nə isə dəyişdirməyinizə ehtiyacınız yoxdur. Və gəlirsiniz aşağı hissəyə. Oğlanlar üçün burada hərbi biletləri varsa hərbi bileti qeyd edirlər. Yox, hərbi xidmətdə olmayıblarsa ilkin hərbi qeydiyyatı vururlar və ağ bilet deyirlər. Oğlanlar bilir. O ağ bileti sənədini şəklini çəkib bura yükləyəcəksiniz. İndi nə lazımdır? Bundan sonra nə edirik? Baxın, bundan sonra əsas məsələ ali təhsil haqqında sənəd və onun əlavəsi. Əgər siz məzunsunuzsa, sizin diplomunuz olacaq. O diplomun şəklini çəkirsiniz, şəklini bura yükləyəcəksiniz, oldu. Yox, əgər siz 4-cü kursunuzsa, o zaman universitetdən araş alırsınız ki, siz bu universiteti həqiqətən də bu il bitirmişsiniz, oldu. Ümumiyyətlə, nələr lazımdır? Hər universitet biraz fərqliliklərlə, belə deyək, seçilir. Məsələn, mən Bakı Dövlət Universitetinin nə sənədlər lazımdır, təqdim edilməlidir, onları götürmüşəm. Universitet özü məlumat yayıb. Burada qeyd olunub, hansı ki, siz bura yükləməlisiniz. Bir-bir bunları mütləq şəkildə şəklini çəkirsiniz və yükləyirsiniz.
Ayı təhsil haqqında sənədi bura işləyirsiniz, oğlanlar üçün deyirəm, hərbi bileti bura işləyirsiniz və yaxud ağ bileti. Bu xaricdə oxuyan tələbələr üçün də, əgər siz xaricdə oxumamışsınızsa buranı boş qoyursunuz, oldu. Şərti olaraq mən indi elə belə, yəni şəkili yerləşdirəcəm. Və ondan sonra nə edirik? Növbəti düyməsinə vururuq. Yəni yüklənsin bura. Yükləndi, tamam, bu da yükləndi. Gördüyünüz kimi 7 və 8 deməli şəkillərim, adlı şəkillərim yükləndi. Növbət düyməsinə vurursunuz. Təhsil tələbə krediti almaq istəyirsinizsə bəliyə vurursunuz. Və yaxud da mən təhsil haqqıma güzəş istəyirəm. Sosial baxımdan həssas ailə qrupuna aid olduğu üçün bu hər iki valideynindən məhrum olan tələbələr və bəzi imtiyazlı tələbələrə aiddir. Əgər sizdə hər hansısa belə bir məsələ varsa bunları qeyd edə bilərsiniz və ya təhsil tələbə krediti almaq istəyirsinizsə. Əgər bunlar yoxdursa iki dəfə, yəni xeyrə vurursunuz, müraciət edə vurursunuz və burada son hal gələcək. Yəni necə son olaraq baxırsınız, bir də nələri qeyd etmişsiniz. Baxın, mən burada gördüyünüz kimi hər ilkin hərbi qeydiyyat yüklədiyim buradakı deməli şəkillərin adlarını görürəm və yaxud bunları xeyr eləmişəm. Təsdiq edə vurursunuz, ondan sonra isə müraciətiniz artıq universitetə gedir. Və bundan sonra nə edirsiniz? Bundan sonra artıq siz universitetdən cavab gözləməlisiniz. Maildən yox, ha, bura gələcək. Tez-tez yoxlamaq lazımdır ki, universitetdən cavab gələcək ki, görək orada cavablar nə deyir. Ya, hər hansısa bir sənədinizdə problem olanda narahat olmayın. Universitet deyir ki, bu sənədin yoxdur, onu yenidən göndər. Və yenidən belə pəncərə açılır, eynən bayaq göstərdiyim kimi açılır və siz avtomatik olaraq onu yükləyə bilirsiniz. Oldu. Və hələ ki bu qədər, yəni böyük bir problem yoxdur bu hissədə. Gördüyünüz kimi hər şey asandır. 9 gün 1 saat 12 dəqiqə. Hazırda bu vaxt bu qədər vaxt qalıb. 9 gündə kifayət qədər vaxtdır. Elə tez bir şəkildə siz bunları bir-biri yükləyin. Universitetdə hansısa problem yaransa, belə deyə, sənədinizdə hansısa problem yaransa, universitet tez bir zamanda sizə geri dönüş eləsin. Geri dönüş də o elə o dəqiqə olmur. Elə gün bir gün elə olur, 2 gün sonra elə olur da 1 saat sonra sizə məlumat göndərmiş olur, universitet cavab vermiş olur. Hər hansısa problem qalarsa, aşağı hissəyə yazarsınız, mən onu cavablayaram. Hər birinizə uğurlar və magistradı qazanmağınız münasibətilə hər birinizi də təbrik edirəm. Növbəti videolarda görüşənə dək sağ olun.